Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm on əhləbeyti, əshablan üzərlə olsun. Baxın, əzəmətli bir ayə. Allah Taala möminlərlə Allah şərik qoşanların dünya və axirət halını bizlərə gözəl nəyini vəsf edir. Əlbəqəra surəsi 165-ci ayə. "Əmmine nəsə men yetdə xidimin dunilə əndədə." İnsanlardan bəziləri vardır ki, Allahdan başqalarını özlərinə dost tutarlar. Yəni Allahdan, cəhətdən, qəbirdən, daşdan, ağacdan istəyirlər. Yuhibbun am ki hubbillah, onu Allah kimi sevərlər, subhanallah. Vallazina amanu ashaddu hubban lillah. Amma Allahə iman gətirənlər, onlar Allahı daha çox sevənlər. Vela yara <laughs> zulimuna. Deyək ki, Allah tə, əgər o zalimlər, Allahə şərik qoşanlar görsəydilər qiyamət gününü, o zaman deyirlər bilərlər ki, annel quwwatu lillah cəmiə, bütün güc-qüdrət sahibi yalnız Allahdadır. Və Allahın əzabı nədir, şiddətlidir, subhanallah. Allah nə buyurur? Müşriklərin halı dünyada və axirətdə, subhanallah. Allaha ortaq qoşdular, şərik qoşdular. Allahın layiq olduğunu, Allahın gücündə olanını gedir qəbirdən, daşdan, ağacdan, övliyadan, imamdan istəyir. Allah şərik qoşurlar və sonra nə edirlər? Allah kimi sevirlər. Yəni sevməyə də belə şərik qoşurlar, subhanallah. Hansı ki, sən ancaq Allahı sevməlisən. İbadətə, itaatə Allah sevilməlidir. Allahdan başqası deyil, qəbir, daş, ağac, pir, övlüya, imam deyil. Yəni Allah kimi sevə bilmirsən sən Allahın yaradığı. Nəyə görə Allah kimi sevdilər? Çünki Allah'a aid olan sifətləri gedib onlardan istədilər. Ya övlüyə ruzu ver, ya qəbir ruzu ver, ya daş ruzu ver. Əstaq qurula. Və sonra altına deyir: "Müminlərin halı nədir? Tawhid ehli. Onlar ancaq Allahı sevirlər. Allahdan başqasını sevgilərini Allahdan başqasına sərf etməzlər qəbrə, daşa, ağacə, övlüyə. Anca Allahı sevirlər. Birçün ibadət edilməyə layiq olan kim? Oca Allah. Subhanallah. Amma müşriklər nə etdilər? Allah şərik qostdılar. Allahdan da danədildilər. Allah kimi sevdilər. Qəbri, daşı, ağacı, salih insanı, subhanallah. Getdi ondan istədilər, qəbirdən, daşdan istədilər. Subhanallah. Amma möminlərin Vahidlərin toyu dəlinin nədir? Sevgisi xalisdir. Onun qəlbində Allah sevgisi var. Subhanallah. Amma Allah şərik qoşanlar, onların sevgisi xalis deyil. Allah kimi nəyi sevirlər? Qəbrə daşı, ağacı, övlyanı. Allah kimi ondan qorxurlar? Allahdan istədiklər ondan istəyirlər. Hansı ki, Allah layiqdir istənilməyə. Subhanallah. Əgər də onlar qiyamət günü görsələr, onları nələr gözləyir? Nə problemlər, müsibətlər? O zaman onlar nəyeyərdilər? Şiddətli əzabı dey görmüş olsaydılar dey, onlar Allahə şərik qoşmaz bilərdilər ki, de, güc, qüvvə sahibi yalnız Allahdır. Allahdır hesab çəkən, Allahdır cənnəti verən, Allahdır cəhənnəmdən xilas edən. Hər kəs o zaman görəcəklə ki, Allah qarşısında yalvararlar. Allahım sonumu gözəl elə. O zaman indi bunu görmüş olsaydılar, onlar deyə, heç zaman Allah şərkə qormazlar. Şəb bilərdilər ki, de, mütləq güc sahibi ancaq kim uca Allahdır. Allah. Siz Allahdan istədikləriniz özləri heç nə qadir deyil. Axirətdə Allah yalvaracaqlar. Sarı insanlar olsa bir, Allahım, cənnət əhli ilə cəhənnəmdən xilas elə. Necə ola bilər ki, gedib insan bu dünyada onlardan istəyir? Subhanullah. Güç-qüdrət sahibi kim? Ancaq uca Allah. Əgər bunu görmüş olsaydılar deyir, heç zaman da izalət olmazlar. Allah nədir? şəri qoşmazlar. Allah bizə təsəvvür etdi. Təsəvvür etdi subhanallah. Ona görə nə demək idi? Tawhidin mənası bu demək idi. Lə iləh illallah, yəni ibadətdə sevgi, itayətdə sevgi ancaq Allah olmalıdır subhanallah. Təbii sevgi başqa şeydir, insanların bir-birini sevməsi. Amma el-məhabbətül-muxtadiyyə liz-zul, yəni zəll olmaq, itayət, qorxmaq, istəmək Bu ibadətdə sevgi yalnız Allah'a edilməlidir. Allahdan başqasına deyil. Amma Allah'a şirik qoşanlar bu sevgin kimiçin edirlər? Qəbir sahibi, övlüya, asil insan. Allah kimi qorxur ondan? Ondan istəyir, subhanallah. İtaiyətdə sevgi zəhlə olmaq ancaq Allah'a edilməlidir. Amma müşriklər nəyin edirlər? Allahdan başqasını sərf edirlər. Lə iləhə illallah. Çünki şirk nədir? Ən böyük zülümdür. Altında adlandı alaşəri qoşanları zalımları görmüş olsaydım, lə iləhə illə. Və qiyamət günu onlara nədir? Şiddətli əzab bədə elədi. Lə iləhə illə. Nə deyir? Və anna al-quwwata lillahi. Güc-qüdrət sahibi yalnız Allahdır. Onlar əzabı gördükləri zaman görəcəklər ki, ancaq güc-qüdrət sahibi ancaq Allahdır. Allahdadır. Lə iləhə illə. Allahım sən bizləri şərik qoşmadan qorur. Bizi, ailəmizi övladlarımızı biz anca Rəbbimizdən istəməliyi, itayətdə sevgi anca Rəbbimiz olmalıdır. Ondan qorxmalı, ona rəğbət bəstəməli, ona ümid bəstəməli. Allahım, sən bizləri təvhid ehli elə, təvhiddən ayırmata, o höydümüzü xalis elə, sən bizi ailəmiz oğullarımızı sənin şəriq qoşmaqdan, o böyük zülmündən qoru. Amin.